Rusiya Prezidenti Vladimir Putin G20 samitində dünya liderləri ilə qarşılaşmağa hazır olmalı idi. Bunu Böyük Britaniyanın baş naziri Rishi Sunak Bali'də G20 samitində çıxışı zamanı deyib. O bildirib ki, Rusiya ordusunun Ukraynadan çıxması dünya siyasətində ən böyük dəyişikliyi yaradacaq. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun da iştirak etdiyi sammitin açılış sessiyasında Rishi Sunak Ukrayna şəhərlərinin işğalını, eləcə də mülki əhalinin hədəf alınmasını pisləyib və dünya liderlərinə bunun beynəlxalq nizama yaratdığı təhlükə barədə xəbərdarlıq edib. Putin burada olsaydı, biz bəzi məsələləri həll edə bilərdik, deyə Sunak çıxışında vurğulayıb. Xatırladaq ki, noyabrın 10-da Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov Putin'in G20 samitində iştirak etməyəcəyini açıqlamışdı.